Salam edirəm sizlər, əziz dostlar. Xoş gördük hər birinizi. Azərbaycan TV yenidən efirdədir. Bildiyiniz kimi, ötən həftə Avropanın mərkəzində, Berlində 30-dan çox ölkədə yaşayan mindən artıq soydaşımız Azərbaycanlı Qarabağ üçün toplaşdı. Qarabağ Azərbaycandır deyib, Xocalıya ədalət tələb edib Qarabağ mitingi təşkil etdi. Bu miting həm Avropa mətbuatında, həm də Azərbaycan mətbuatında, eləcə də sosial şəbəkələrdə çox geniş şəkildə müzakirə olundu. Çünki Qarabağ Azərbaycan xalqının ümummilli məsələsidir, qanayan yarasıdır, həllini tapmayan bir problemdir. Ona görə də hər bir Azərbaycanlı sosial statusundan, etnik mənsubiyyətindən, dini mənsubiyyətindən, vəzifəsindən, peşəsindən asılı olmayaraq Qarabağla bağlı mövqeyini ortaya qoyur və bu mövqe dövlət siyasətindən kənarda olmur, kənara çıxmır və milli maraqları əks etdirir. Əlbəttə ki, Qarabağ mitingi Azərbaycanda, Azərbaycan ictimaiyyətində böyük qürur, fərəh hissi doğurdu, sözün həqiqi mənasında çox yüksək dəyərləndirildi. Amma çox təəssüflər olsun ki, hər zaman olduğu kimi bu dəfə də qara qürurçular öz sözlərini dedilər, öz xislətlərini, öz niyyətlərini ortaya qoydular. Başda Əli Kərimli olmaqla, Gültəkin Hacıbəyli olmaqla, Azərbaycan Xalq Cəbhəsi Partiyasının İlham Hüseyin, Nicat Abdullahzadə, Ayaz Məhərrəmli, Emin Səlimov kimi trolları belə öz çirkin niyyətlərini ortaya qoydular. Hətta Qarabağ mitingini məsxərə obyektinə çevirməyə cəhd göstərdilər. Elə sizə təqdim etdiyim sosial şəbəkələrdə onların yazdıqları statusların şəkillərindən də görürsünüz ki, onlar Qarabağ mitingi ilə əlaqədar təkcə Qarabağ mitingində iştirak edən şəxsləri deyil, həmən mitingin təşkil edən fəalların, komitələrin, eləcə də diaspora cəmiyyətlərinin deyil, bütövlükdə Azərbaycan xalqını ələ saldılar, təhqir elədilər. Əlbəttə ki, bütün bunlara görə vaxt gələcək onlar öz cəzasını alacaqlar. Amma bugün bu həqiqətlər onların üzlərinə mütləq deyilməlidir. Əlbəttə ki, bu qara qürurçularla yanaşı Avropadakı söyüş təhqir maşınları da sustular. Onlar Qarabağ mitinginə nəinki qoşulmadılar, hətta öz etiraz səslərini ucaldıb Qarabağ mitinginin nə üçün keçirildiyini diqqətə çatdırdılar. Sanki onlar Azərbaycanlı deyirlər, sanki Qarabağ onların da məsələsi deyil, sanki onlar erməni lobbisinin əlinə bir maşadırlar ki, Qarabağ mitingini istədilər. Əziz dostlar, bütün bu faktlara heç də təəccüblənmək lazım deyil. Çünki Azərbaycanın daxilində qara yürüçülərin başında olan qara yaxma kampaniyasını təşkil edən əsas figurlardan biri Əli Kərimli, özü özlüyündə Qarabağ mitinginə etiraz etməli idi, öz belə deyək, özünə məxsus fikirlərini ortaya qoymalı idi. Çünki onun vaxtı ilə oğlu Türkel Kərimli də Qarabağla bağlı, Azərbaycan dövlətinin, Azərbaycan xalqının milli maraqlarına bağlı xəyanətkar mövqeyini ortaya qoymuşdu. Yəqin xatırlayırsınızsa biriniz bir neçə il öncə Türkel Kərimli Amerika Birləşmiş Ştatlarında Azərbaycanlıların qanına əli batmış Bako Sakyanın oğlu ilə birlikdə bir tədbirdə əyləşib və birgə olaraq Azərbaycan əleyhinə danışırdılar. Həmin kadrlar çox güman ki, hər birinizin gözü önündədir. Hər biriniz həmin günləri, həmin tədbiri çox yaxşı xatırlayırsınız. Ümumiyyətlə, Əli Kərimlinin Azərbaycan xalqına xəyanəti həddən artıq çox olub. Onun xəyanətkar gənclər formalaşdırma ənənəsi də var və bugün də yaşayır. Elə onlardan biri Ruslan Bəşirli olub. Ruslan Bəşirli o şəxsdir ki, vaxtı ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Birliyi sədri kimi Əli Kərimlinin tapşırığı ilə Gürcüstana getmiş, orada erməni separatçıları ilə görüşmüş, hətta nə qədər alçaldıcı bir səviyyəyə düşmüşdülərsə, 2000 dollara Qarabağı belə satmışdılar. O, hətta Ruslan Bəşirlinin səs yazısında aydın şəkildə eşidilirdi ki, həmən 2000 dolları, 1000 dolları birbaşa onların bəylərinə, yəni Əli Kərimliyə çatacaqdı. Yəni, özünüz gördüyünüz kimi, Əli Kərimlinin Qarabağ mitinginə etiraz etməsinin tutarlı səbəblər var. Çünki o, Azərbaycan xalqının və dövlətinin milli maraqlarına düşmən kəsilmiş biridir və bunu fəaliyyəti ilə sübut edib. Müsavat partiyasından da səs çıxmadı. İstər Arif Hacılı olsun, istər İsa Qəmbər olsun, bir kəlmə belə dəstəkləyici mövqə ortaya qoymadılar. Biz buna da təəccüblənmədik.
Çünki vaxtı ilə 2011-ci ildə İsa Qəmbər Erməni Milli Konqresi ilə bir memorandumda imzalanmışdı. Həmən memorandumun əsas ana xətti bilirsiniz mi nədən ibarət idi? İsa Qəmbər Müsavat Partiyası olaraq öz üzərinə götürürdü ki, hakimiyyətə gələcəyi təqdirdə Dağlıq Qarabağ Ermənistana güzəştə gedəcəkdir. Və buna görə də biz təəccüblənmədik. Müsavat Partiyası da Qarabağ mitingi ilə bağlı mövqeyini ortaya qoymadı. Buradan müxtəlif bəhanələrlə, müxtəlif səbəblərlə, saxta yollarla köçürdüyü həmin o Avropadakı müsavatçılar belə həmin mitingə öz dəstəklərini vermədilər. Bu bir daha ortaya qoyur ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası ilə yanaşı Müsavat Partiyası da düşmən mövqeyindədir və onları Qarabağ maraqlandırmır. Hər gün canlı yayımlarda çıxış edərək, mən Qarabağ qazisiyəm, Qarabağda döyüşmüşəm, mən Qarabağda döyüşəndə digərləri haradaydı deyə bağıran Tofiq Yaqublu Milli Şuranın timsalında səsini çıxartmadı və belə çıxdı ki, Milli Şura da Qarabağ məsələsində yalnız düşmən mövqeyindən çıxış edir, onları erməni maraqları maraqlandırır. Əgər belə olmasaydı, Tofiq Yaqublu özünü hesab etdiyi kimi, Qarabağ qazisi kimi çıxıb Qarabağ mitinginə öz dəstəyini verməli idi, amma vermədi. Çünki onun da Əli Kərimli, İsa Qəmbər, Arif Hacılı kimi ən əsas mövqeyi hakimiyyətə gəlmək, hakimiyyəti zəbt etmək və milli maraqları satmaqdır. Avropadakı təhqir maşınlarından da danışdıq bayaq. Onlar da nəinki Qarabağ mitinginə qoşuldular, hətta Qarabağ mitingini lağ obyektinə, lağ predmetinə, məsxərəyə çevirdilər. Məhəmməd Mirzəli, Orduxan Teymurxan, Fikrət Hüseynli, Tural Sadıqlı və başqaları ümumiyyətlə, nəinki Qarabağ mitingi ilə bağlı bir kəlmə belə danışdılar, onlar həmən mitingdə iştirak edən insanlara qarşı çox xaincəsinə hücumlar etdilər, qarayaxma həyata keçirdilər. Amma nəzərə almaq lazımdır ki, bu həmin Orduxan Teymurxandır ki, vaxtı ilə Avropada özünü ictimai fəal kimi göstərmək, maliyyələşmək üçün belə bir ifadə işlətmişdi ki, ermənilər Qarabağda Azərbaycanlılara aid abidələrin hamısını dağıtmayıblar. Qarabağda ermənilər bütün məzarları dağıtmayıblar. Düzdür, bizim məzarlarımız, məscidlərimiz erməni keçilərinin, erməni donuzlarının altındadır. Amma onlar bilərəkdən vandalizm formasında o məzarları dağıtmayıblar. Dağıtmırlar da. Bu insan özü Qarabağlı olsa da onun ürəyində Qarabağ sevgisi yoxdur. Bax, buna görə də onlar Qarabağ mitingini dəstəkləmədilər, əksinə Qarabağ mitingində iştirak edən insanları təhqir etdilər. Özlərini obyektiv jurnalist kimi cəmiyyətə təqdim etməyə çalışan Qənimət Zahidlə Sevinç Osmanqızı da susdular. Onlar öz YouTube kanallarında Qarabağ mitinginə bir saniyə olsun belə yer vermədilər. Onlar azərbaycanlıların Qarabağla bağlı Avropanın mərkəzində ucaltdıqları səslərini dünya ictimaiyyətinə çatdırmağa bir saniyə də olsun belə qıymadılar. Onlar buna öz töhfələrini vermək istəmədilər. Halbuki, biz həmimiz yaxşı bilirik ki, Sevinc Osman qızı özünü dünyaya şəhid qızı kimi təqdim edir. Və Sevinc Osman qızı unudur ki, məhz bugün təbliğatını aparmadığı Qarabağda onun atası şəhid olmuşdur. Onun atası Qarabağ görə həyatından keçmişdir, amma qızı pula görə Qarabağı bugün satır. Qənimət Zahiddən siz danışmağa dəyməz. Bu, həmən adamdır ki, bugün özü haqqında bir zahid obrazı formalaşdırsa da, əslində o, vaxtı ilə 26 fevral Xocalı soyqırımı günündə saunada biabırçı vəziyyətdə tapılmışdı. Üç palma əhvalatı çox güman ki, heç kəsin yadından çıxmıyor. Bax, bu insanların xisləti də, mədəniyyəti də, mənəviyyatı da bax, deyilənlərdən ibarətdir. Bütün bunlar bir daha sübut edir ki, adlarını çəkdiyimiz qara güruhçuları Azərbaycan xalqının maraqları, Azərbaycan dövlətinin maraqları, Qarabağ məsələsi heç bir halda maraqlandırmır. Onlar üçün Qarabağ məsələsi bir siyasi manipulyasiya vasitəsidir, predmetidir. Onlar Qarabağ məsələsindən istifadə edərək hakimiyyətə qarşı hücumlar edir, hakimiyyəti şantaj edir, xalqı hakimiyyətə qarşı qaldırmağa çalışırlar. Əgər Qarabağ məsələsi bu qədər onlar üçün prioritet olsaydı, ən azından Qarabağ mitinginə öz dəstəklərini verərdilər. Ona görə də Azərbaycan ictimaiyyəti artıq birmənalı şəkildə qərarını verməlidir və
bu cür antimilli ünsürləri bir dəfəlik silib süpürüb tarixin arxivinə atmalıdır. Əziz dostlar, bu videonu izləyən hər bir kəs, mənim sizdən ən böyük xahişim ondan ibarətdir ki, hər bir addımında Ermənistanı tərifləyən, hər bir sözündə, kəlməsində Paşinyanı demokratik lider kimi göstərməyə çalışan Əli Kərimlini, Arif Acılını, İsa Qəmbəri, Sevinc Osman qızını, Qənimət Zahidi, Gültəyin Hacıbəlini, Cəmil Həsənini və başqalarını bir dəfəlik baykot etmək lazımdır. Onları bir dəfəlik olaraq tarixin arxivinə silib süpürüb atmaq lazımdır. Çünki bu insanlar yalnız şəxsi və ailə maraqlarını düşünürlər. Onların əsas məqsədi erməni lobbisindən pul almaq, qrant almaq, iyanə almaq və beləliklə də Azərbaycan xalqının və dövlətinin maraqlarına zərbə vurmaqdır. Onların bu xəyanətkar əməllərinin daha bir bariz nümunəsi də məhz Qarabağ mitinqi oldu. Hər biriniz sosial şəbəkələrdəki akkauntlarınızda, hesablarınızda onları qınayan statuslar yazın, postlar yerləşdirin ki, bir daha Qarabağla bağlı, ümumilli məsələlərlə bağlı bu cür hadisələr, məsələlər olanda onlar insanlarımızı, azərbaycanlıları, Azərbaycanı, Azərbaycan xalqını məsxərə obyektinə çevirib, lağ etməsinlər, təhqir etməsinlər. Sağ olun dostlar, hələlik.